Qazaxda orta məktəbdə bıçaqlanma hadisəsi baş verib. Hadisə şəhər bir sayılı orta məktəbdə qeyd alınıb. Məktəbin 9-cu sinif şagirdi Məhəmməd Qasımov dərs vaxtı 10-cu sinif şagirdi 2004-cü il təvəllüdlü Nihat Rəşadoğlu Əliyevi bıçaqlayıb. Yaralı xəstəxanaya yerləşdirilib, vəziyyətə ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Bilmirəm, məndə səbəb bir şey olubdu, ondan sonra oldu. Pulus da olub, pulus da olub. Mən yox idim. Dedim, eşitmişəm, uşağı bıçaqlayıbdılar. Nəyin üstü olduğunu deyəməz, həmin peşinə bilmir. Məktəb burada heç nə eləyə bilməz. Məktəbdə yox. O, evdən başlamalıdır. Məktəbdə başa edilmir. Gidim, gen dərs vaxtı başa edilmir. Nə olur, tənəfüsdə olur, nə var? 5 dəqiqə tənəfüs, 10 dəqiqə tənəfüs. O, yayınmaq, bu da uşaqın hamısı yayına bilər. Səhətləri yaxşı bilər, bunu mağazı edilmir. Hansı nahiyyəsində? Qarın nahiyyəsində. Bir bıçaq.